Fink Azərbaycan qərb bölgəsində filiallar açmağa davam edir. Kredit təşkilatı regionda daha 3 filial və subofis açıb. Fink Azərbaycan qərb regionunda daha 3 filial və subofis açdı. Sürətlə inkişaf edən və müştərilərə yüksək səviyyədə maliyyə xidmətləri göstərən Fink Azərbaycan kredit təşkilatı Tovuz filialının, Axsafa və Samux subofislərinin yeni ofislərinin açılış mərasimini keçirdi. Açılış tədbirlərində Fink Azərbaycanın direktoru Maniş Sani və digər rəhbər şəxslər, yerli icra hakimiyyəti orqanları nümayəndələri və digər maliyyə təşkilatlarının mütəxəssisləri də iştirak ediblər. Qonaqlar yeni müasir ofislərlə tanış olublar. Fink Azərbaycanın uğurla həyata keçirdiyi bir çox sosial və digər layihələr haqqında məlumat alıblar. Tədbirdə həmçinin Axsafa, Tovuz və Samux şəhərlərində Fink Azərbaycandan uzun müddət ərzində kredit alan müştərilərə təşkilat tərəfindən hədiyyələr verildi. Fink Azərbaycanın direktoru Maniş Sani bildirib ki, müştərilərə daha yaxın və rahat xidmətin göstərilməsi üçün qısa zamanda yeni Binəqədi və İsmayıllı filialların açılışı gözlənilir. 14 il ərzində Azərbaycanda fəaliyyət göstərən Fink Azərbaycan ölkə ərazisində 29 filial və 35 market ofis vasitəsilə 135 min nəfərdən artıq müştəriyə maliyyə xidmətləri göstərir. Fink Azərbaycanın ümumi kredit portfeli 150 milyon dollara yaxındır. Bu göstəricilərə görə Fink Azərbaycan təkcə ən böyük makro maliyyə təşkilatı deyil, həmçinin ölkənin ən böyük bankları arasında yer alır. Və salam, Xəzər TV-nin efirində günün əsas xəbər buraxılışını izlədiniz.